Seleflerden varid olmuş meşhur bir söz var. Künne natlubul ilme li gayrillah. Fece'al ilmu alla aba fa aba ilmu alla yekun illa lillah. Diyor ki biz ilmi Allah'tan gayrisi için talep ederdik. Yani genciydik, terk edemirdik. İhlasın mahiyetine varmırdık. Küçük yaşlıydık, uşağıydık. Ezberletirirler bize Kur'an'ı, sünneni, hadisleri, metinleri. Selefler bunu deyir. Kadim kişiler, as-salihin. Künne natlubul ilme li gayrillah. Biz ilmi Allah için öğrenmirdik. Fe ebel ilmu illa en yekune lillah. İlim özü ele oldu ki biz ahirde ilim özü bizi Allah'a yöneltti. İlim özü ahirde bizi Allah'a yöneltti ki ilim yalnız Allah için oldu. O da nece olur? Yani bu ilim bizde şer'i esasen iki vehiden ibaretti. Vahiyin. Al-Kur'an ve sünne. Al-Kur'an ve sünne. Fe Kur'an nurun ve burhan. Nurdur ve hüccettir. Ve sünne kezalik. Sünne de hemçinin. Allah Azze ve Celle Kur'an-ı Kerim'de bazı yerde Kur'an'ı ruh adlandırıp وَكَذَلْكَ اَوْحَيْنَ اِلَيْكَ رُوحًا مِنْ اَمْرِنَا. Böylece biz öz indimizden sana ruh nazil eledik. Bu ayette Kur'an'ı ruh adlandırdı. Başka yerde ruh Cebrail gesti olunur Kur'an-ı Kerim'de. Ve Kur'an'ın legeblerinden de biri ruh. Niye ruh adlandırdı? لَنَ فِيهِ حَيَاتْ الْقُلُوبْ. Çünkü Kur'an'da kalplerin hayatı vardır. Kalpler Kur'an ile diriler. وَكَذَلْكَ السُنَّ. Hemçinin sünnet. Vahiy, sünne, as-sahiha, müteber, müsteneden senedleriyle bize doğru yoluna çatmış sünnede vahiy, Kur'an ve sünne, liqavli ta'ala, وَمَنْ يَنْطِقُ عَنِ الْهَوَا اِنْ هُوَ اِلَّا وَحِيٌ يُوحَى. Şüphesiz ki bizim peygamberimiz öz nefsi isteklerine bunu danışmır, bu ona vahiy olunur. Ve onun danıştıkları aleyhissalatü vesselam, vahiyun, وَمَا أَتَاكُمُ الرَّسُولُ فَخُذُوهُ وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُ. Allah'ın Resulü ise neler verirse onları götürün, nelerden çekindirirse onlardan çekinin. Suratul Haşr burada da sünneye işaret edilir. قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِ يُحْبِبْكُمْ اللّٰهَ. De ki, eğer siz istiyorsunuz ki Allah sizi sevsin, eleyse mene, yani peygambere itaat edin ki Allah da sizi sevsin. Ve burada sünneye işaret edilir. اَفَتُؤْمِنُونَ بِبَعْضِ الْكِتَابِ وَتَكْفُرُونَ بِبَعْضِ. Yoksa siz kitabın bir hissesine iman edir, bir hissesini inkar mı edirsiniz? Yahudilerin sıfatı. Fe Kur'an fikir ve sünneye yöneltir. Ve akimus salatu ve atuz zeka. Namaz kılınız cem formasında. Zekat verin. Nece namaz kılar? Namazın keyfiyeti Kur'an'da gelmir. Sünne. Zekatın keyfiyeti. Sünne. Oruç. Sünne de gelip. Tamam mı? Haccın bütün erkanları. Sünne de. İslam'ın beş rukunu. Hamısı keyfiyeti sünne de gelmektedir. Selefler ne deyir? Künne natlubul ilme li gayrillah. Yani genciydik, cevanıydık, uşağıydık. İlmi talep edirdik. Hangi ilmi? Mimme yübtege bihi vecihullah. O ilim ki onunla Allah'a yakınlaşılır olsun. O ilim ki onun için tehdit, vaid gelip yani şiddet ve hede gelip. Yani şer'i ilim, Kur'an ve sünne ve mutun metinler. Ama ahirde ilim özü eleledi ki yalnız Allah için olsun o ilim. Çünkü ilim oynam olmaz ahi. Oyun olmaz ahi, olmaz. Olmaz ahi, barakallahu fik, olmaz. Olmaz ahi, yani dersen hem için, hem de dersin aklına girsen. Allah'ın salli ve sellem. Künne natlubul ilme li gayrillah. Fe ebel ilmu illa yekune lillah. Biz ilmi Allah'tan gerisi için öğrenirdik. Bunu kimler deyir? Selefler. Yani genciler, uşağıydılar. İlim özü eledi ki biz yalnız onun için, Allah için oldu. O denice. Tesevvüle insan hadis ezberleyir. Hadis ezberleyir. Misal şu hadiste gelir ki Men taallama ilmen mimme yubtaga bihi vecihullah la yetaallamu illa li'aradın mined dunya lem yerih arafel cenne. O kemen fil hadis. Fi sünan. Uşak hadisi ezberleyir. Bu uşağın da kalbi düşünendir aha. Kim Allah'ın vacih-i cemalı güdülen ilmi, yani şer'i ilmi, Kur'an'ı, sünneni öğrenerse dünyadan bir pay güderekten. Gelse de dünya olarak sana
cennetin kokusunu belə duymaz. İndi bu uşaq bunu öyrəndir, dəhşətə gəlir. Gəlir atasından soruşur. Ata, bu nə deməkdir? Düz başa düşdüm. Bəli. Şəri elm sağlam düşünən qəlb ilə, səliqəli əql ilə yaxınlaşarsansa, fitri olaraq o elm səni özü Allah'a yönəltəcək. İxlasın şanı əzəmətlidir. Allah Azze ve Celle buyurur ki, فَلَا تُزَكُّ اَنْفُزَكُمْ Özünüzü bəraitə çıxartmayın. Təzkiyyətin nəfs, bəraitə çıxartmaq. Yəni, mən beləyəm, heləyəm. هُوَ أَعْلَمُ بِمَنِ اتَّقَى Şübhəsiz ki, o hansınızın daha təqval olması bilir. Əhməd ibn-i Həmbəl soruşurlar ondan ki, yəni, هَلْ تَلَبْتُ الْعِلْمَ لِلَّهِ Sən bu ilmi Allah üçün öyrəndin. Əzəmətli sualda İmam Əhməd verirlər. İndi İmam Əhməd desə ki, bəli, Allah üçün öyrəndim, Allah bu əməli bəyənmir bu görə cavabı. فَلَا تُزَكُّ اَنْفُسَكُمْ Özünüzü bəraitə çıxartmayın. Özünüzü təmizliyə çıxartmayın. Özünüzə təzkiyə eləməyin. هُوَ أَعْلَمُ بِمَنِ اتَّقَى Şübhəsiz o bilir ki, təqvalı, həqiqi kimdir sizdən? Və Allahın xoşuna gəlməyən cavabdır desə ki, hə. Və şək yoxdur ki, o Allah üçün öyrənmişdir. Çünki əlamətlər bunu göstərir. Allah hər kəsi imam eləmir dünyaya. Bütün zamanlara. Tamam mı? Və İmam Əhmədə sual verilir. Həl talabtəli ilmi lillə? Sən bu ilmi Allah üçün öyrəndin. İmam Əhməd başını salır və tər tökür. Qıpqırmızı olur. Sonra gözlərini qaldırır, deyir ki, فَأَمَّنِ اللّٰهِ فَعْزِيز O ki, qaldı Allah üçün. Bu çox çətindir. Bu çox çətindir. Lakin deyirəm ki, sevdirildi və öyrəndik. Sevdirildi, öyrəndik. Yəni, mən çalışdım. Hələm də çalışıram. Hələm də şeytanla mübarizə aparıram. Allah üçün çox çətindir. Həyat mübarizədən ibarətdir. Həyat mübarizədən ibarətdir. Şeytanla mübarizə aparsın. Qiyamət günü təzəvvürlə tərəzinin önündəsən. Tərəzinin üzərinə dağ boyda əməllər qoyulur və o tərəzinin nimçəsini aşağı aparmır ki, aparmır. Çünki əməllər müştərəkdir. Gözəl xatirə, şan şöhrət, qoy desinlər. Xoşdur mənə eşitmək. Tərif ləzzətli şeydir. Bunların heç biri olmamalıdır əməldə. Bunlar əməli tərəzidə çəksiz edir. Tərəzinin nimçəsi heç aşağı getmir. Sən ola bilsin ki, çox böyük əmələr görərsən. Məşidlər tikmirsən, mədrəsələr tikmirsən, xəstəxanalar tikdirmirsən, insanlara çoxlu xeyriyyəçiliklər eləmirsən, neçəsini ölümdən qutarmırsan, əməliyyatlar eləmirsən, amma niyyətində zikra, gözəl xatirə. Qoy desinlər. Fəxr eləmək, fəxarət, ul-qurur, ul-ücub, ul-riyyə. Yəni, insanlar. Yəni, xalis deyil. Allah əməllərdən yalnız xalis olanı götürür. Mə xalusə lillə. Xalis. Xalis yəni nəqi. Yəni ələkdən keçmiş. Saf olanı, təmiz olanı. Xalis olmayanı, müştərək olanı, şərikli olanı şirki ilə bərabər tərk edir. Necə hədis-i şərifdə? Mənə şərik qoşanların şirklərindən uzaq və ehtiyacsızam. Kim mənə neysə şərik qoşarsa, onu da şirklərini də tərk edirəm. İndi baxın, görün, şeytan insana necə girir. Diqqətlə baxın. Alimlər bu misal çəkir. Hətta göstərsin ki, şeytan hər tərəfdə puskudadır. Diqqət elə. Deyir ki, birisi axşam vaxtı bir məclisə gəlir. Özü də bilmirdi ki, o məclisdə yemək olacaq. O məclisdə yemək verirlər. Və ona yemək çəkəndə deyir ki, yox, mənə çəkmə. Uzaqdan bir nəfər hiss edir ki, deyir ki, şeyx oruçdur. Hiss edir bunu. Hiss edir ki, orada bir nəfər dedir ki, mənə olma, şeyx oruçdur. Bu, xalis olduğuna görə deyir ki, xeyr, mən oruç deyiləm. Sadəcə olaraq yiyib gəlmişəm. Toxam. Bura kimi əla. Tamam? İndi şeytan, bax, görəcək puskudadır. Başqa qapıdan görəcək gələcək. Aferin. Qoy desinlər ki, əsl elm əhli bir olar. لَا يُحِبُّ بِمَا يُحْمَدُ بِمَا لَمْ يَفْعَلْ Əli İmran surəsini gətir ona. Eləmədiyi əməlləri görə tərifləməyi sevmir. Bax, şeyh görsə necədir. İndi şeytan bu qapıdan girir ona. Bayaq ki, insanların arasında baş verdi. Tamam mı?
zennolundu ve edilmediği bir emele göre teriflendi. Yerindece onu ninede söndürdü. Dedi, hayır ben orucu değilim. Yiyip gelmişim, bilmirdim yemeği olacak. Yani tokam ona göre. İndi ise baş veren gizli alemde oldu, iç dünyasında oldu. İndi özünde mübariz yaparmalıdır. Şeytana mübariz yaparmalıdır. Nece mübariz yapılacak? El-Kerim Ekrem'in mükafatıyla hiç neye malik olmayanın mükafatını tesevvür edecek. Huvel melik. Padişah. Huvel melik. Padişahların üzerinde padişah. Ve melik. Sahip. Ey mülk. Malikul mülk. Bütün olmuş mülkün sahibi o da asla. Göy de onun, yer de onun, arasında olanlar da onun. Yerin altında da üstünde olanlar da. Göğün içindekiler de her bir şey onun mülküdür. Asla bizi yaratılmış, mevcut edilmiş, o ise vacid, mevcut edendir. Mülk onun. Bunlar fanidir. Bunlar gelecekler. Ve bunlar kıyamet günü hüfaten, uraten, gorla, ayak yalın, başı açık, sünnet olmamıştan kabak, çılpak gelecekler. Hiç neler yoktur. Tesevvür ile ki kıyamet günü sen deyilecek ki, tamam, git onlardan da mükafatını götür. Ve şeytan sen her dönem vesvese getirende koy desinler, koy düşünsünler. Yani sadece olarak bu hatire, boş, buharlanmış bir şey, mene çatmayan bir şey. Buna göre mi? Kimin mülkünün yanında? Akramul ekramin. En büyük hediye onun dostu olmak. Cennete girende onun vajik cemalına bakmak, tamaşa elemek ve nimetlerin sahibi olmak cennete. Cennetül hult, ebedi cennet sakin olmak. Cennette Allah subhanahu teala ki cennet sakininin her biri özünü sultan hissedir. Nice? Meğer onun yüzlerle vildanul muhalledun vel gilman hadimleri yoktu. Düzdü mü? Meğer onun sarayları yoktu cennette, cennet sakininin. Düzdü mü? Cennette onun sonsuz bizim ölçüne götürsek büyük arazileri yoktu mu? Var. Onun ne kadar mülkü var cennette her bir sakinin. Allah subhanahu teala ki yani cennet sakininin her biri özünü sultan hissedir. Kızıl tahtlarda, ipeklerde, vel hülî ve bütün berbezek içindeleri cennet sakinleri. Hatta kişilerden söhbet gelir. Üstü bütün altın, yakut. Tamam. Yakut, altın, pahalı kaşlar, vel hülî, ipekler, atlaslar. Ve elin altında yüzlerle hadimler. Özenece hadimler. Cennette hususi için, bunun için yaratıldılar. Vildanun muhalledun. Genç uşaklardır. O kadar güzeldir ki uzakta bakanda sepelenmiş mirvari kimi parıldayırlar. Allah Teala onları senin için yaratıp sen orada cennet sakini özü sultan hissedirsen. Ve gilman hemçinin balcı uşaklar. Herkesin öz misyası var. Onların hizmetinden sen haz alırsın. Ve subhanallah Allah Teala seni ele bir kemal nimet orada yaratıp deyir ki burası secde yeri değil. Hatta sen özünü orada sultan sakin hisseliyesen. Yakşı, bes ibadetin hezzi var aha. Cennette onsuz manası yoktur. Narahat olma. İbadetin en kamil hezzi oradadır, ibadetsiz. İbadetin en kamil hezzi, lezzeti oradadır, ibadetsiz. O da nece? Her cüme Rahman'la bir başa söhbet edilmek. Hiçbir tercümansız, vasıtasız. Bir başa tamaşa ederek vajhi cemalına bir başa söhbet edilmek. Bundan kemal bir şey olabilir, yoktur. Vacih-i kemalı her bir şeyden kamil, her bir şeyden güzel, her bir şeyden ekram. Celle fi'ule. Bundan da elave, nefes ilham olunduğu kimi bu dünyada sana, orada tesbih fasilesiz ilham olunup, fasilesiz tesbih edersen. Bu tesbih sayesinde Allah-u Teala eleleyip ki senin ne mülkiye ne yuhuya ihtiyacın olmur. Ve senin taketin hiçbir zaman orada tükenmir. Hiçbir zaman. Ve nimetler müstemirratun müteceddide. Nimetler devam edir ve yenilene gelir. Allah Teala'nın ilmine gelirdir. Sonsuz. Nimetler de tezelene gelir. Narahat olma, orada darıkma söhbeti yoktur. Hatta ulema der ki ona göre orada yuhu yoktur. Orada mürgü yoktur. Çünkü yuhu ile mürgü o nimeti hemen yerini boş saklamış olur. Çünkü nimetler tezelene gelir. Çoğalı taşoğalı gelir. Subhanallah. İndi şeytan sana vesvese verilende koy desinler. Neye göre?
bu buharlanmış havada bile kalmayan bir tane boş hatıraya göre gör ben hansı mükafatı, hansı mükafata, kimi kime değiştirem. Miskin, kasıp, yoksul, ebd, kul, hiç neye malik olmayan, malikül mülkün böyle vesvesen def edirsin içinde. Bütün ibadetlerde, bütün işlerde. Daima niyetle mübarizə aparsın. Şeytan puskudadır. Şeytanın da bizim əleyhimizə istifadə etdiyi aletleri var. Dil. Sem, kulak. Vel basar. Bunlar bizim qalanın önünde duran gözetçi askerlerimizdir. İbnül Qeyyim'in gelim ile desek. Bir cevabı El-Kafi kitabında. Hele ki şeytan bunları öz eline keçirtti. Artık qalanın dirvazası sökülüb. Sultan da ürəkdir. Bütün əzaların sultan ürəkdir. Şeytan ne inir? Zikir eləmə. Danış ey kardeş. Ne gidersen danış. Bu şeytanın puskusunda durduğu bizim əleyhimizə istifadə etdiyi hilələrdəndir. Bunu biləsən. Danış ey. Faydası var yoxdur. Xeyri var yoxdur. Qazanc gətirir, gətirmir. Dəxli yoxdur. Tək ki dil işləsin. Nə bu da zikir eləyə. Şeytan əvvəlcə dili yoldan çıxardır. Qulaq da həmçinin. Sən danış, mən də qulaqsın. Göz də həmçinin. Hətta İbnül Qeym gətirir. Deyir, şeytan bunu da kifayətlənmir. Daha güclü olsun o sultanı qəhr etməkdən ötürü. Əzaların sultanı ürəkdir. Neynir? Deyir, qulağa nə bada birdən əzan, vəl Qur'an, vəl hikmə, vəl məv'idə. Birdən nəsə girər. Nurdan, vəhidən bir şey girer. Şeytan deyir, onların qulaqlarını tıxatdırır. Musiqi dinləməklə. Tamamilə tıxansın. Və insan tam gəflətdə olur. Hələ ki gəflətdə oldu, sultanın gözətçiləri düşmənin əlindədir. Tamam. Sultan boşdur, gözətçisizdir. Sarayın qapıları açıq, qalanın qapıları açıq, əskərlər yatır. Buna deyirlər gəflət. Şeytan biləcək insanı neyir? Qalib gəlir, yalın billə. Bu şeyləri qorusan, inna sem'a vel basara vel fuada kullu zalika kana anhu mas'ulan. Allah azze ve celle buyurur ki, həqiqətən qulaq da, göz də, qəlb də bunlar hamısı soruşulacaqdır. Əl-İsra surəsində soruşulacaqdır. Fə bunları qoru, axı, barakallahu fik. Artıq danışıqdan. Heç bir dünyaya və ahirətə fayda verməyən səbəh, ləl sözlərdən və əməllərdən. Qulağı da, gözü də haramdan qoru. Gözdə fərcin əskəridir. Gözlə harama baxarsansa, bütün bədəni zina yaparır, fuhuş əməllər aparır, həlak edir. Bunlar hamısı bir-birinə əlaqədərdir. Və nəticə olaraq qəlb xəstələndirsə, bütün əzalar xəstələmiş olur. Mənəvi. Tamam mı? Əksi də əksi. Dil Allahı zikr eləməklə məşğuldur. Bu da qeybət, ləmmamlıq, qəttatlıq, boşboğazlıq, kənə vurmağı qəbul eləmir, sıxılır və qaçır həmin məclisdən. Bu da o şeyləri görmək istəmir. Tamam mı? Və Allahın zikrinə çəkilir. Nəticədə qəflətdən uzaq olur və qəlb öz qalasında möhkəm qurulmuş olur və insan ayıq olur. Buna deyirlər, bəsirət üzərindədir, bəsirəti açıqdır. Və şeytanın hansı yerdən ona girmələrini görür, hiss edir bunu əməli başda. Şeytan, agahınız olsun, gecə gündüz bizim əməllərimizə uğruyur. Birisi sonu, elimitar bir misal. Qardaşla bura gəldik. Fərq eləməz, dünən, sıraha gün, tamam mı? Bilir ki, burada yemək vardır. Allah bərəkət versin, tamam mı? Həmin yerdə artıq danışıqlar, kənə. Artıq eşitmələr olmasa, bayaqki misaldakı kimi, insan ən azı, neyini, bu saçı dil məşğuldur zikrinlə, qulaqda rahatdır. Ayıqdır insan. Mən hara gedirəm? Ora. Niyyət edim. Heç olmasa niyyət edim. Hətta getdiyim adımlar mənim üçün yazılsın. Və getdiyim yerdə mən, yəni, ibadətdə sayılım. Niyyət edirəm? Bir, Allah rizası üçün qardaşları ziyarət etməyə. İbtixa vəcihilləh və dəarəl əxirə. Mükafatını Allahdan umuram qiyamət günü və Allahın vəcih cəmalını hər şeydən önləyir. Gedirəm qardaşları bu niyyətini ziyarət eləməyə. Elhamdülillah. Əməl ibadət üzərindən bina oldu. Niyyət. Niyyət. Tamam mı?
Üstelik artırabilirsin niyeti. Eyni səmtdə. Ve gedirəm, ümid varam ki, orada bir de müəllim olacak deyirlər. O Allah'a hatırlanacak. O hatırlanan məclisdeki xeyirdən, elmdən Allah için ve ahiretim için faydalanım. Bu cürə səmtdə olan şeyleri niyet üzerine getirebilirsin. Niyetler ne kadar üst üste gelirse, xeyir ve salih niyetler bir o kadar əmrlər de çox olar. İndi bir təsəvvürlə, insan həmin yerə gəlib niyet eləmədi. Çünkü gəflətdədir. Dil məşğul, qulaq məşğul, qəlb məşğul, gəflətdədir. Niyet eləmədi. Ve həmin gələn müddətdəki addımlarını ve ona veriləcək mükafatını itirir. İndi yaxşı, qaytarmaq şansı var. Oturduğu yerdə təzə niyet eləsə, təzə yazılmaya başlayacak inşallah. Çünkü bunlar bir-birindən ayrılan əməllərdir. Ama elə əməllər var ki, orada niyet əvvəldə olur. Olmasa əməl tam gelir. Bütün ibadətlər kimi. Namaz misal üçün. Tamam mı? Orada niyet bir dəfə olur. Ama o əməllər ki parça parçadır. Orada hər dəfə niyet eləyən yerdən sənə əməl yazılır. Niyet etməyən yerdə sənə əməl yazılmır. Və sən hər dəfə mübah şeyi ibadətə çevirə bilərsən. Bu hədisi dinlə. Bir kişi yol gedir. Bir vilayətdən digər vilayətə. Tənha, tək. Qarşısına bir nəfər çıxır. Soruşur, sən hara gedirsən? Deyir, filan şəhərə, filan bəldəyə. Niyə görə? Deyir, orada bir qardaşım var. Onu görməyə gedirəm. Qabağına çıxan insan. Sənin ona bir verəcəyin ya da ondan alacağın mı var? Deyir, yox. Borcun mu var? Yox. Nəyin var? Deyir, mən onu Allah üçün sevirəm. Və yalnız buna görə gedirəm. Sual verən, elə isə bil ki, mən mələkəm. Allah təala məni göndərib ki, sənə müjdə verim. Getdiyin bütün addımların sənin üçün yazılıb. Təsəvvür elə, 400 kilometr məsafə. Nə qədər addım olur? Allah bilir, hesablamamışıq. O niyyəti elədiyinə görə, bizim üçün adi bir şey görsənir. Mən onsuz onu sevirəm, Allah üçün. Niyə görə sevirəm? Qarşına gözünə görə bu niyyəti batıl eləyir. Çünki o iman əhlidir. O mənim sevdiyimi sevir. Ona səcdə edir. Onu təkləşdirir. Ona tərəf çağırır. Bu şeyləri görə mən onu sevmişəm. Yoxsa mən onu neyinirdim? Doğma deyil, bağ deyil, qohum deyil. Və bu sevgiyə görə mən onun yanına gedirəm. Xalis sevgi, Allah üçün. Allahın rizası üçün, üzərində bina olan şeylər də Allah üçün olur. Tamam. İndi bu insan gedir, hədisdir. İmam Nəvavi bu hədisi gətirir. Əsli səhihdə gəlir, elhamdülillah. Həmin kəsdir ki, mən Allahın göndərdiyi bir elçi, bir mələk. Allah məni göndərdi ki, sənə xəbər verim ki, sənin getdiyin bu addımlar hamısı yazılıb. Allah Azze ve Celle buyurur ki, İnna nəhnu nuhil məvtə və nəktubu mə qaddəmu və əthərahum və kullə şeyin əhsaynahu fi imami mubin. Yasin Suresine bak, birinci səhifəyə. İnna nəhnu nuhil məvtə. Həqiqətən biz ölüləri dirildərik. İnna Allah Azze ve Celle. وَنَكْتُبُ مَا قَدَّمُوا ve ne eləmişsinizsə onları biz yazırıq. وَآثَارَهُمْ hatta onların izlerini de biz yazırıq. وَكُلَّ شَيْءٍ أَحْصَيْنَاهُ ف۪ي اِمَامٍ مُب۪ينَ ve bütün bunların hamısını biz toparlayıp büyük kitapta yerleştirmişik. Allah-u Akbar. Senin gittiğin addım izlerinin üzerinden küleh tozu aparacak ve onlar yuxa çıkacak. فَوَاللّٰهِ رَبِّنِنْ اِنْدِدَ onlar olduğu kimi kalıp itmir. Kıyamet saatinde Allah subhanahu teala onları senin kabağına çıkartacak. Allah azze ve celle bizi ihlas ehlinden etsin. İhlas üzerinde bizi tafakkuh etsin. İhlas çok çetin mevzudur. Vallahi kardeşler. Allah'tan istedik ki Allah bize ihlasın mahiyetini öğret. Fil kavle vel amel. Sözde de, emelde de. O nece olan bir şeydi ya Rab. Bu ihlasın itkisi uçurumdur. Hasara. Ve ihlası da tefakkuh eləmək, onu dərk eləmək qazancdır. Allah Azze ve Celle bizi bu qazancda məhrum eləməsin. Hədə və salli ləhum səlim alə nəbinə Muhammedin və alə əlihi və sahbihi əcma'in.